Bu ilin yanvarın 18-dən etibarən start verilən vaksinasiya prosesi davam etdirilir. Məqsəd insanlarda kütləvi immuniteti yaratmaqla bərabər infeksiyanın yayılmasını məhdudlaşdırmaq, ölüm və ağırlaşma hallarının qarşısını almaqdır. İki saylı şəhər poliklinikasının həkimi Ellada Sultanovanın sözlərinə görə müraciət edən vətəndaşlara həkim yoxlanışından sonra peyvənd vurulur. Vaksinasiyada CoronaVac vaksinindən istifadə olunur. İkinci dozaya başlamışıq artıq. Əvvəlcə vətəndaş yaxınlaşanda yaxınlaşır həkim otağına, orada müayinədən keçir, registrasiya olunur, ondan sonra keçir peyvənd otağına. Gün ərzində 100-dən artıq vətəndaş müraciət edir, onlara vaksin vurulur və məsləhətim budur ki, bütün insanlar gəlib peyvəndlər keçsinlər. Vətəndaşlar da xəstəliyin qarşısının alması məqsədilə vaksinasiyanın vacibliyini vurğuluyur. Hər şey yaxşıdır, normaldır. Şəxsi öz istəyimlə gəlmişim. Yani inyemi vurdurdum, inşallah ikincisini de gelirdim bir aydan sonra. Bu ikinci dozadır. Birinci dozu çok rahat geçti. Ben bir şey hissedemedim. İndi ikinci dozadır. Onu da peyvend oldum. Hakikaten bu vacib olan şeydir, lazımdır. Ona göre ki bu peyvend imkan verir ki, xəstələnirsən, ama o xəstəlikleri sən daha rahat geçirə bilirsən. Birinci dəfə eləyəndə mən heç nə hiss eləmədim. Yəni, mən özünü çox yaxşı hiss eləyirdim. İndi ikinci dəfə eləyirəm, hələ ki, normaldır. İndi necə olacaq, baxarıq. Mən elə gəlir ki, hər şey yaxşı olacaq. Hamı peyvənd eləməlidir ki, biz bu beladan qutarmalıyıq. Qeyd edək ki, ölkədə bugünə qədər 1 milyon 900 mindən artıq vaksin tətbiq olunub. 1 milyon 89 mindən çox vətəndaş birinci doza vaksini, 835 minə yaxın vətəndaş isə ikinci doza vaksini qəbul edib.